Dostlar, mən hal-hazırda dünyanın ən böyük, ən gözəl və ən məşhur İstanbul hava limanındayam. Gördüyünüz kimi burada qeydiyiniblər, bu tara gedir. Xüsusi ekranlar da quraşdırıblar. Dostlar, mən hal-hazırda dünyanın ən böyük, ən gözəl və ən məşhur İstanbul hava limanındayam. Gördüyünüz kimi yeni istismara verilmiş hava limanı. Artıq Atatürk'dən İstanbul hava limanına köçdülər. Gördüyüm çox böyük bir geniş hava limanıdır. Yəni, dünyada bəlkə də ən böyük hava limanlarından biridir. Yəni ki, mən hal-hazırda buradayam. Burada gərək uçuşa 1 saat qalmış, artıq qapıya getmək lazım. Çünki həddindən artıq çox böyük hava limanıdır və ölçüsü də çox böyük. Yəni, buradan bacardığım qədəri ilə çəkəcəm, çünki mənim də vaxtım azdır. 1 saata təyyarə uçur. 20 dəqiqə Bakıya gecikmə var. Yəni, Bakıdakı təyyarəsi, Bakıya uçan təyyarə 20 dəqiqə gecikmədir. Mən də gecikmə ilə gəldim. Almaniyadan İstanbula, Kölündən İstanbula. Buradan da gördüyünüz kimi necə gözəl görünür. Artıq giriyik burada. Bütün şoplar hamısı burada yerləşir. Duty Free-di, Book Shop-di. Yəni ki, bu elə bil ki, Atatürk Hava Limanının 2-3 boyundadır, elə bil ki. Necə sizə deyim? Bunun təmiri çox tez çəkdi. Hələ Almaniyadakı Berlin hava limanını aça bilmirlər, hələ təmir qurtarmayıb. Amma artıq İstanbuldakı hava limanı artıq fəaliyyətinə başlayıb. Çünki tez işlədilər, gecə gündüz işlədilər. Yəni ki, tikirdilər bu hava limanını. Artıq nəhayət ki, bu açıldı hava limanı. Gördüyünüz kimi çox gözəl bir geniş hava limanıdır. Öncəcə üslubda düzəldiblər. Yəni ki, bu artıq deməkdir ki, Osmanlıların qüvvəsi, gücü. Yəni, türklərin gücü. Dünya türklərin gücü. Yəni, bu hava limanı o deməkdir. Memarlığın yuxarı hissəsinə baxsaq, görərsiniz ki, necə gözəl görünür. Tüm mağazalar, şoplar, duty free, hamısı buradadır. Çalışdım gələrlə. İndi nə qədər çəkdim, çünki vaxt da azdır həqiqətən. Çox gözəl bir türk, yəni ki, milli üslubda düzəldiblər. Osmanlıların memarlığı yoxdur. Onların kimi. Burada da gördüyünüz kimi dünyanın ən böyük duty free-si İstanbul hava limanındadır. Dostlar, gördüyünüz kimi duty free. İstədiyiniz mağaza, shop, Burger King, duty free, nə istəyirsinizsə burada var. Yəni, ehtiyac yoxdur harasa gedməyə. Alırsınız, çıxırsınız. Çünki burada həm duty free-dən alınan məhsullara dəyər vergisi yoxdur. Gördüyünüz kimi, nə boyda duty free-dir, hələ gedir. Üstündə də Türk bayrağı, Türkiyə Cümhuriyyətinin bayrağı. Burada da belə bir orijinalini düzəldiblər, çox gözəl. Limanın gözəlliyini sizə nümayiş elətdirmək istəyirəm. İnşallah qismət olarsa siz də gələrsiniz. Gözəl hava limanında yolunuz düşər, tranzitə ya çıxışa. Çünki İstanbula belə bir gözəl hava limanı yaraşar. Ancaq. Bir dekorasiya. Mağazadır deyəsən bu. Belə bir gözəl bir taxtadan dekorasiya düzəldiblər. Daha şopları gəzmirəm, mağazaları gəzmirəm. Çünki vaxt yoxdur. Bu da
Her şey var. Duty Free var. Smith Sarayı var. Starbucks var. Glory Jeans var. Hele burada da yukarıda da Duty Free var. Ya bitmeyi bilmir. Çok büyüdü. Size diyeyim ayın tahminen bildiğime göre 7'si köçüblər. Ya çünkü təzə köçüb havalimanı. Artık Atatürk havalimanı bağlanır. Daha istifadə olunmur ki. Bir dənə də qaldı Sabihak Gökşen. Gördüyünüz kimi çok büyük bir havalimanıdır. Burada transit uçuşlar var. Artık bütün təyyarələr üçün yer var. Ona göre bir transit uçursunuzsa bir təyyarəni, o biri təyyarəni tapmaq üçün siz gərək mütləq vaxtı itirilmədən tez o biri qapıya gedməlisiniz. Sadece yolculuğumuzu devam edelim. Gördüğünüz gibi indi gelmişim F-13A kapıya, Bakı'ya uçmalıyam buradan. Çünkü havalimanı çok büyüdü. Burada gerek burada hele raşot tutublar ki bir təyyarədən düşüb o biri təyyarəyə minmək üçün təxminən 1 saat yarım vaxt var. Ona görə elə raşot tutublar ki insan hər bir sərnişin yəni ki çatdırsın özünü